Qarabağ gedən yolun açarı su qovşana. Mən Xudafərin körpülərinin vətəni Cəbrayılam. Mən tarixi abidələr yurdu Füzuliyəm. Mən ulu çınarlar yurdu Zəncanam. Mən qəhrəman oğulların vətənin Qubadlıyam. Mən Xarı bülbül ətirli mədəniyyət beşi Şuşayam. Mən Qarabağın təhsil mərkəzi Ağdamam. Mən qədim insanların ilk məskənlərindən biri Kəlbəcərəm. Mən hər daşında bir sir yatan Laçınam. Qarabağ Azərbaycandır və Nida şəhərisi. Vətən, sən